Söz qaynanandan necə? Birdən tapa bilirsən. Ay qız, heç soruşmaya əvvəllər çox çətin idi. Aa, doğrudan. Qızım, bu salat hansı mayonezli hazırlamısan? Yox qızım, bu salat alınmadı. Bəs sən bu vəziyyətdən necə çıxdın? Axırda başa düşdüm ki, niyə özümü yorğam? Elə bizim gül kimi mayonezimiz var. Bizim süfrə həm dadlı, həm ləzzətli, həm də ki təbii məhsullardan hazırlanmış. Bizə də nə lazımdır? Bax, başqa məsələ. Lap ürəyim çoldu. Bizim süfrə əzizdir, ləzizdir.